atam üçün, anam üçün darıxırdım ki, evimiz üçün darıxırdım, uşağıdım ki, kendimiz üçün darıxırdım. Bizim kətdən İspadında bir kişi vardı, onun 95 yaşı vardı. Her gün tezden duranda birinci sözü olurdu ki, kendi qaytardılar mı, kendi gedirik mi? Atam acıqlandı, axırda dedi ki, qayıt. Əgər qayıtmasan, evə gəlmə, sənaddı oğlum yoxdur. Əskərin iki əlini ayağından yapışdım, iki ayağını tutdum ki, məni qoyub qaşmasınlar. Mən kirəsində o yatsa öləcək, çünki qan itirən adam yatdı, o ölməli. Rafael həkimin səyi nəticəsində mənim ayağım salamat qaldı. Rafiq Yaqubovlu 1957-ci ildə 20 martda Novruz bayramı günü Cəbrayıl rayonunun Daşkəsən kəndində anadan olmuşam. Orta məktəbi həmin kətdə oxumuşam. Amma uşaq vaxtı nadic olduğuma görə atam məni Şuşa şəhərinə apardı. Orada internat məktəbinə qoydu. Yerimizi özümüz yığırdıq, internat həyatı idi, biraz birinci sinif uşaq üçün müəyyən dərəcədə çətin idi. Kəndimizdən bir neçə uşaq orada oxuyurdu, bir 3-4 müəllimlərin demək olar ki, uşaqları orada oxuyurdular, böyük sinifdə də oxuyurdular. Onlar bizə gəlirdi yer yığmaqda müəyyən dərəcədə, öyrədirdilər ki, dözək yavaş-yavaş burada təhsilimizə davam edirdik. Atam üçün, anam üçün darıxırdım ki, evimiz üçün darıxırdım, uşağıdım ki, kəndimiz üçün darıxırdım. Mən ümumiyyətlə, indinin özündə də, aradan nə qədər illər keçsə də, mən kəndimizi çox istəyirəm, torpağımızı çox istəyirəm. Hər gecə yuxuda kəndimizi görürəm, kəndimizin bulaqlarını görürəm, torpağımızı görürəm. Mən Bakı həyatı, şəhər həyatı məni qanı eləmir, mən kəndə qayıtmaq istəyirəm. Bizim kəndin cəmaatı xeyirdə, şərdə yığışırlar. Toyda cəmaat elə bir ki, bir-birin görəndə bir-birindən kəndin iyisini alır, o yurdun iyisini alırlar. Yaşlı adamlar dünyasını dəyişir, onlar dünyasını dəyişəndə hamısı vəsiyyət eləyir ki, bizi kənd qaydandan sonra aparıb kəndimizin qəbir sandığında dəfin eləyərsiniz. Bizim kətdən
İsmi adında bir kişi vardı, onun 95 yaşı vardı. Her gün tezden duranda birinci sözü olurdu ki, kendi qaytardılar mı, kendi gedirik mi? O kişi son nəfəsinə qədər elə kənd deyə dünyasını dəyişdi. Bizim kənddə orta məktəb olmadığına görə biz qonşu kəndə, o kəndlə Horovlu kəndi ilə Daşkəsən kəndinin arası 3 kilometrdən çox olardı. Hər gün uşaqlarla tezdən dururduq, o kəndə gedirdik, piyada, o kənddən də piyada qayıdıb gəlirdik. Amma o məktəbə gedəndə məni o məktəbə qəbul eləmək istəmirdi məktəbin direktoru ki, sən internetdən gəlmirsən, internet uşaqları biraz nəysə o məktəbdə yaxşı baxmırdılar. Bir dəfə təsadüfdən dərs oxumuşdum, tarix dərsin. Müəllim dərsdə 3 yazdı dərsi danışandan sonra. Mən də müəllimdən soruşdum ki, niyə 3 yazırsan ki, mən dərsi danışdım. Müəllim dedi ki, səndən oxuyan olmaz. Sən oxusan da, oxumasan da mən sənə 3 yazacağım. Mən də elə səhərsi gündə dərs oxudum, birisi gündə dərs oxudum, hər gün dərsləri oxudum. O müəllim də acığa mənə həmişə 3 yazdı. Universitetə qəbul olan günü elə bil ki, dünyalar mənim oldu. Qəbul kağızını aldım, dəmir yol vağzalına qədər piyada qaçdım. Oradan da qatara minib rayona, kəndimizə getdim. Atam, anam çox sevindi. Səhərsi gün mən tezdən 6-ya yaxın yuxudan durdum ki, qonşu kəndə gedim. Atam da məndən soruşdu ki, hara gedirsən? Bildirdim ki, bəs mən filan tarix müəllimi, Horovlu kəndindən olan müəllimə söz vermişəm ki, universitetə qəbul olub, sənədlərimi qəbul kağızını ona göstərib, İstəsəm təhsilimi davam etdirəcəm, istəsəm etdirməyəcəm. Və beləliklə mən Horovlu kəndinə doğru o yolla getdim. Atam da arxamca gəldi ki, qayıt geri. Bir neçə təpə mən piyada gedəndən sonra atam acıqlandı, axırda dedi ki, qayıt. Əgər qayıtmasam, evə gəlmə sənadlı oğlum yoxdur. Ona görə də mən qayıtdım, həmin müəllimə gedib, fikrimi bildirmədim ki, mən istəsəm oxuyaram, istəməsəm oxumaram. ...90-cı illərdə müharibə başlayanda Cəbrar rayonunda Ziyalı batalyonu yarandı ki, Ziyalı taboru yarandı ki, o ziyalıların da demək olar ki, hamısı könüllü surətdə həmin taborda iştirak edirdilər. Sonradan Azı Cəbrayılda könüllü hərbi hissə yarandı, batalyon yarandı, tabor. Mən də həmin taborda, birinci taborda sosial və siyasi işlər üzrə hərbi hissə komandirinin müavini vəzifəsinə təyin edildi. Üstümüzdən vertolyotlar keçirdilər, biz onları hamısını görürdük, uşaqlarımız da, özümüz də buna şahid idik. Belə yaşayırdıq da, biz elə bir ki, top tüfəng səsi altında yaşayırdıq, qorxmurduq da. Çünki biz istəyirdik ki, bizim torpaqlarımız, biz öz torpaqlarımızda yaşamaq istəyirdik, qalmaq istəyirdik. Bizim hər bir kəsə öz vətəni şirin olan kimi bizim də öz vətənimiz özümüzə şirin idi, öz torpaqlarımız. Biz çıxmaq istəmirdik. Ümumiyyətlə, ova getməyə xoşlayırdım. 6-cı bazar günlər kəndimiz dolunda həmişə ova gedirdim. Birdən elə olurdu ki, nəyisə bir heyvanı, dovşanı, nə bilim, nəyisə yaralayırdım. Düşürdüm onun dalına, görürdüm ki, bir neçə təpə o alqanın içində gedib. Amma fikirləşirdim ki, bu niyə bunun qılçı sınıb, beli sınıb? Amma bu ağrı ilə, bu necə gedir belə yolu? Amma özüm də təsəvvür eləmirdim ki,
belə bir hadisə mənim də başıma gələ bilər, məni də gözləyə bilər. Orduya gedəndə evdə iki övladım vardı. Qızım Aysel 88-ci ildə anadan olub, 4 yaşı vardı. Oğlum Orxan da 91-ci ildə anadan olub, onun da 3 yaşı vardı. Kişi ola, anana muğayyat. İsmail, dəni olmasan, uşağı boğdun ki. Ver mənə. İsmail. Kəndimizi Cəbrayıl rayonu Daşkəsən kəndinin ermənilər alandan sonra mənim valideynlərim və ailəm Şəki şəhərinə getmişdilər. Biz də orada demək olar ki, bir aya yaxın idi ki, qalmışdıq. Mən hərbi hissə komandirindən xahiş elədim ki, əgər mümkünsə bir günlüyə mənə icazə verin, gedim ailəmi yoxlayım ki, harada yerləşib. O da 3 gün mənə icazə verdi. Oktyabr ayının 13-ü mənim oğlum Orxanın ad günüdür. Mən də istəyirdim ki, ad günündə gedim həmi ailəmi yoxlayım, sonra da qayıdım Qocaq kəndinə gəlim. Komandir icazə verdi, mən də qayıtdım, gəldim o bizim hərbiçilərimiz olan Qocaq kəndinə. Axşam o yoldaşlar dedilər ki, axşam tərəfidir, sən Şəkiyə buradan necə gedəsən? Yaxşısı budur ki, gecə bizlə qal, səhər tezdən yola düşərsən, gedərsən Şəkiyə. Mən də gecə onlarla bir yerdə qaldıq gecə. Ermənilər bizim o Daşkəsən kənd istiqamətindən, Horalı kənd istiqamətindən tezdən hücuma keçdilər. Tabi mən də deyə bilmərəm ki, mən icazə almışam, ailəmi yoxlamağa gedirəm. Ona görə də mən də əsgər yoldaşlarımla kollektivlə bir yerdə, hərbiçilərlə bir yerdə kəndin müdafiəsinə qalxdıq. Hər saat 6-nın yarısında hücum başladı, onların hücumu, yəni artilleriya başladı işləməyə. Biz tamamilə bütün hamımız mövqələrimizi tutduq və onların qarşıladıq, izlədilər hücumlarını. Səvvür edin ki, biz səhər saat 6-nın yarısından saat 3-ə kimi bütün gələn canlı qüvvənin hamısını məhv elədik. Saat 3-dən sonra, saat 3 ərəfələrində bizim sağ tərəfimizdə Nüzgər postu deyilən bir yerdə postdan ermənilər keçiblər. Keçiblər bizim arxamıza və biz mühasirədə qaldıq. Əskərlərə dedim ki, gəlin həmin məsafəni topa yox, 3 nəfər, 3 nəfər arada 8 metr məsafə saxlayaq ki, əgər erməni atəş açarsa, heç olmasa 3 nəfər, 2 nəfər yaralansın. 15-ə qədər əskər demək olar ki, həmən təpəni aşandan sonra o təpəni aşmaq istəyəndə elə bil ki, qulağıma bir səs gəldi ki, üçün arxaya bax, mən gördüm ki, elə bil ki, qıf-qırmızı alov və aynı olaraq aylanda baxdım ki, uzanmışam, silahım da məndən haradasa bir 5 metr qabağa düşüb. Biz Rafiqlə qaldıq axıra,
Biz, axırda biz ikimiz çıxdıq. Yani çıxan anda lap Safarşa dərəsinin o təpəsinin lap hündürünə az keçməyə az qalmış. Bizi bir dənə mərmi ilə tank mərmisi ilə vurdular. Yani o mərmi bizdən biraz aralı düşdü və ikimiz də yaralandı. Azər mənə qayıtdı ki, Rafiq, yaralanmışam, sən də yaralanmışsan. Mən ona qədər bilmirdim ki, yaralanmışam. Sadəcə olaraq burnuma o yanıq ətisi gəlirdi elə bil ki. İstədim əllərimi qoyum, dizimi qoyum, ayağa qalxım. Həmin anda elə bil ki, gördüm ki, ayağım çevrikdi. Yəni, ayağım sözümə baxmadı. Mən əvvəlcə bilmədim mən yaralı olduğumu. Gördüm, Rafiq yaralandı, Rafiq yıxıldı. Mən çəkinmək istədim ki, Rafiq, sən yaralanmışsan, mənə dedi ki, sən məndən pis günəsin. Sən məndən pis yaralanmışsın. Yəni, biz ikimiz də ayağa dura bilmirdik. Sürünə-sürünə, orada qalan qısa yol idi. O 5 metr, 10 metr nəsə, oranı keçdik. O dağı sürünə-sürünə keçdik. Erməni bir neçə dəfə atəş açdı, sonra istiqaməti dəyişib başqa yerə atəş açmağa başladı. Mən əskərlərimizdən, o təpəni aşan əskərlərdən xahiş elədim ki, gəlib bizi oradan çıxarsınlar. Əskərlər qaça-qaça gəldilər. Biz, mən də Azər də arxası üstə çöndük. Bizi sürüyə-sürüyə o təpəni aşadılar. Bizi biraz hərəmizi biraz kömələdilər, çiyinlərində sökəndik, sürünə-sürünə. Ayağımızı yer tutmurdu, yəni yaralanmış qan axırdı. Biz getdik, sürüyə-sürüyə biz apardılar. Və deməli, əskərlərin də, onları biz əralı qanmırıq. Onlar bir xeyl aparandan sonra bəziləri getdilər. Bizi atıb deməzdim onları getdilər, amma yəni səhvələyin ki, səhər salı altından döyüşün ağırlığı çox həddindən artıq, döyüşün yolunu çox ağır olur. Yəni bəlkə də deyərdim, səhərdən axşama qədər ağır işdə işləmək daha rahatdır adama, nəinki bir-iki saat döyüşmək. O gərginlik adamı çox yorur. Mən hiss elədim ki, əskərlər tərəddüd edirlər, qorxurlar ki, bu növbəti təpəni də aşıranda ermənilər o biz yaralandığımız yerdən çıxıb bunları vura bilərlər. Ona görə də onlar məni hardasa hiss edirdim ki, nə isə əskərlər tərəddüd edirlər, aparmaq istəmirlər. Əskərin biri qayıtdı ki, komandir, sən qal, mən gedim tank gətirim. Mən də dedim ki, tank nəyə lazımdır ki, siz bizi bu təpəni də aşırın, yaxınlıqda bağ var. Bizi bağda heç olmasa gizlənə bilərik. Onda əskər dedi ki, komandir, əlimi burax, biraz nəfəsimi alım, dincəlmək istəyirəm. Mən onun əlim buraxan kimi əskərin iki əlli ayağından yapışdım, iki ayağını tutdum ki, məni qoyub qaşmasınlar. Amma əskər ayağının birini çəkib əlimdən çıxartdı. Sonradan mən İndi də özümə bağışlamıram ki, niyə mən o əskərə yalvardım. Çünki həyat eşqi elə bir eşqdir ki, heç kim ölmək istəmir. Özü də ermənin əlində necə ölməyi mən yaxşı bilirdim. Mən ona əskərə yalvardım, ayağını tutdum. O ayağın mənim əlimdən var gücünə çalışdı ki, çıxarsın. Mən buraxmadım. Demək olar ki, bir neçə metr o ayağın çəkdi, mən də buraxmadım. Axırda mən yaralı o ayağını çəkib, qaçıb getdi. Bu ucağın çaylaq deyirlər də, bu qumsallıq olan yerlərində bunlar çox yaralanıblar və orayla sürünüblər. Bu ayağından, ikisi də ayağından yaralanıbdır və sürünüblər o koldan, bu koldan. Mən daha bilirəm ki, o danışırdı ki, bizə xəstə vaxtı, o hospitalda olan vaxtı, ki, hər koldan tuta-tuta. Sürünürdü və bir addım yeriyə bilmirdi, bir addım Aysel'in əvəzlə, bir addım Orxan'ın əvəzlə deyib sürünürmüş. Hele hele onlar gəlib bir quyuya çatıblar, sonra quyuya girəsi olublar.
İkisi de yaralıydı ayağından. Bizim o vaxt iki uşağımız vardı. Orxan, Aysel. O deyir, həmişə deyirdi ki, bir dənə Allah mənə onlardan əsirgəməsin, onları görür və onları adını deyə-deyə sürünürdü. İstikamet Bosna Hersek. İstikamet Bosna Hersek başlıyor. İstikamet Bosna Hersek başlıyor. İstikamet Bosna Hersek başlıyor. İstikamet Bosna Hersek'te Bosna Hersek'in sembolü, ayrılmaz ikilisi Başçarşı ve Sebil'i, Bosna'nın ilim, irfan ve İslam için hizmet veren en büyük medresesine ev sahipliği yapan Sazin şehrine misafir oluyor, Bosna'nın olmazsa olmazı, rahatlık lokumuyla servis edilen Boşnak kahvesini anlatıyor, geziyor, görüntülüyoruz. İstikamet Bosna Hersek yeni bölümüyle TRT Avaz'da. İki nəfər əsgər axıra kimi bizdən qaldı. Biri Şaiq adlı əsgər, biri də Hüseyn adlı əsgər. Və bu Şaiq sonradan Ağdamburunda gedən döyüşlə iştirak edəndə orada şəhid oldu. Ancaq Hüseyn də bizə axıra qaldı. Hüseyn deməli bizim yanımızda az qaldı ağlasın ki, mən getmirəm, getmək istəmirəm, qalıram sizə. Və biz dedik ki, sən getməlisən və bizim yerimizi xəbər verməlisən. Ki bizi yer tapsınlar, hiç olmasa biz burada kalmayalım. Hüseyin gedəndən sonra bütün gücümü toplayıp ayağa durdum. O balaca uşaq vaxtı biz klas-klas oynayanda adam bir ayağın üstündə tullana-tullana gedir. Mən də istədim ki, hiç olmasa tullana-tullana bir ayağımın üstündə bir müəyyən qədər qabağa gedə bilərəm. Amma üzü quyulu yerə dəydim, bir metrdə gedə bilmədim. Qan itirən adamda biraz yuxu gətirir. Həmin vaxt adam yuxulayır. Mən Rafiqə dedim ki, Rafiq, sən mən biraz qabağa keçirdim. Dedim, Rafiq, sən gəl çat mənə, biraz dincələk. Hadisə mən ondan bir 10-15 metr qabaqdaydım. Belə məsafə ilə. O dedi ki, biraz yatın 5 dəqiqə, sonra gələrim. Dedim, yox, sən yatma, sən gəl mənə çat, bir yerdə yatar. O 10-15 metrə gələn, bir 5 metrə gələnə qədər mən 5 metrə aralaşırım. Və ona imkan vermirdim, o yatsın. Mən fikirləşdim, o yatsa öləcək. Çünki qan itirən adam yatdı, o ölməlidir. Yəni, onu da oyatmaq olmaz, yəqin ki. Bizim yaralandığımız yerlə Mahmudlu ilə Qaradiz arasındakı o yol, geniş o asfalt yol arasında 12 kilometr məsafə vardı. Azər mənə bildirdi ki, biz haradasa sürünüb həmən yola gedib çatmalıyıq ki, oradan gələn bizim əskərlər ya bizimkilər bizi görüb götürsünlər. Azər sürünürdü. Mən də başımı qoydum əlimin üstünə, istədim ki, getməyəm. Çünki yuxum gəlirdi, elə yuxum gəlirdi ki, mən hələ də indiyə qədər, məsələn, elə yuxunu heç vaxt hiss eləməmişəm. Elə bir gözlərimdən daş asmışdılar, yatmaq istəyirdim. Susuzluqdan da yanırdım, deyirdim ki, Allahın altında çoxlu su olar, doyunca su içəm. Amma su içmək istəyirdim, dodaqlarım çatlayırdı. Bir də başımı qaldırdım ki, Azər məndən bir 5 metr, 10 metr qabaqda sürünür. Dərhal fikirləşdim ki, Azər gedib sağ qalacaq, mən öləcəm. Daldan bütün gücümü toplayıb, özümü Azərə çatdırıb, o Azərin sağ ayağının üstünə başımı qoyub, ona yalvarırdım ki, gəl bir yerdə qalaq. Mən qorxurdum ki, Azər gedər, mən tək ölməkdən də qorxurdum, elə istəyirdim ki, Azər yanımda olsun.
5'ə keçirdim. Mənə evdəkilər danışırlar, anam gir danışırlar ki, necə idi. Mənim yadıma gəlir ki, onda mənim atamın əmsi qızı var idi, bizdə qalırdı. Mən onu gecələr atamın yerində yatmağa qoymurdum ki, birdən atamın iyi keçər də. Ağlayırdım ki, dur yerindən. Sonra nənəm gir danışırlar ki, elə olurdu ki, bağçaya çıxırdı gəzməyə. Onda deyirdim ki, atam hardasan da gəl. Biz orada biraz aralar aldırıb söhbət edirik. O 15 min aralda deyir ki, biz yəqin ki buradan çox güman ki sağ çıxmayacağıq. Bu yəni amma ümid Allahdan kəsilmir də. İnsan yenə də yaşamaq istəyir. Fikirləşdik ki, bəlkə ermənilər gəlib eləsə biz partladaq özümüzü. Qumbaramız var idi. Uşaqlarımız körpə idi. O vaxt balaca uşaqlarımız vardı. Mənim oğlumun 1 yaşı vardı. İndi bu gün o hərbi hissədə döyüşçüdür. Artıq 1 il 3 ay qulluq edir. Gəncədə qulluq edir. O deməli dedi ki, bəs o uşaqlar hamısı yetim qalacaq da biz burada öləcəyik. Dedim Allah kərimdir, gedək. Gedək bəlkə nəsə xəbər göndərmişik, bəlkə tapdılar yerimizi. Ümidimiz çox az idi bizi tapsınlar. 10 metr sürünəndə və yaxud da ki 5 metr sürünəndən sonra o bir dünyaya gedib gəlirdim ki, möhkəm yorulurdum. Sonradan qospitalda bacım bir neçə gün mənim əlimdə çoxlu qara tikan, nə bilim, o demək olar ki, barmaqlarım o süründükcə barmaqlarımın qabıqları soyulmuşdu. Əllərimə də çoxlu tikan batmışdı. Sonradan mən öz-özümlə fikirləşdim ki, ani olaraq ki 5 metr sürünürdüm. Elə bil ki, xəyallarım hər yerə gedirdi. O ova gedərkən yaraladığım dovşan da gəlirdi gözümün qabağına və yaxud da ki, tələbə vaxtı Jack London'un Həyat Eşqin oxumuşdum. O kitabda belədir ki, Alyaskada o qızıl axtarmağa gedərkən birinin qılçı sınır və bir neçə kilometr o adam yoldaşının arxasınca sürünür, özdə o şimal şəraitində. Və yaxud da ki, o Boris Polivoyda əsl insan haqqında povestdə o da iki qılçı sınır, meşəyə düşür. Mən də fikirləşdim ki, onlar belə çətin şəraitdə son nəfəsinə qədər çalışıblar, sağ qalıblar. Mən də nə tal olur ki, belə bir yerdə düşmən əlinə keçərəm. Hüseyin deməli gəlib hərbi hissəyə demişdi ki, bəs Safarçı dərəsində Rafiq müəllimdən Azər qalıb. Orada yaralıdılar. İkisi də qan itirib qalıb, başını tərpənə bilmədi. Sürünürlər indi. Bizə elə gəldi ki, biz 3 kilometr sürünmüşük. Akasiz, səninlə 500 metr də sürünməmişik. Bizə elə gəlib. O qədər ağır idi yəni. Gündüz gələ bilməmişdilər. Və gözləmişdilər gecəni düşməyin. Və gecə onlar yaxınlaşıb bizi götürdülər. Bir də gördüm ki, Azər dedi ki, Bayramov da arxadadır. Mən başımı qaldıranda gördüm ki, qara paltarlılar. Adamlar Azərə yaxınlaşdı. Mən bildim ki, bunlar bizimkilərdir. Çünki erməni olsa Azər deməzdi ki, Bayramov da arxadadır. Bizim əskər yoldaşlarımız, zabit yoldaşlarımız, günüz o gedən əskərlərdən o Hüseyin, hansı ki bizi sürüyürdüyüz, çıxartmaq istəyirdi. O gedib, o əvvəlkilər deyiblər ki, filan uşaqlar öldülər, qoyduq gəldik. Amma o Hüseyin yoldaşlarımıza bildirib ki, onları yaralı qoyub gəlmişik. Mən yerlərini bilirəm, necə gedib onları çıxartmaq olar. Ümid hər halda insanda ölmür. Ümid axıra qədər. Mən fikirləşdim ki, bəlkə də götürdülər. Amma çox az idi. Çox az idi ümid ki, yəqin ki biz çox güman, ya burada qan itirib ölüb qalacağıq. Ya da ki bizi, yəni səhər ermənilər tapacaq bildik. Yəni bu gün götürməsələr sabah biz orada ola bilməyəcəyik. Ermənilər çünki biz əhatəmiz ermənilər, təpələrin hamısı ermənilər idi. Bir dənə dərə ilə gəlmək olardı. Həmin uşaqlar tanıyırlar oranı, xodları oranı gəlmişdilər. 3 ay yataq xəstəsi oldum. 3 aydan sonra ayağa duranda o qospitaldakı o palata 46 nömrəli otaqdır. Mən hər il demək olar ki o otağa gedirəm. O otaqda kravatda bir 20 dəqiqə, yarım saat oturub. Elə bil ki sadəcə olaraq o anları xatırlamaq nəsə elə bil mənim bir keçmiş xatirəyə qayıdıram. Gün günləşirəm. 3 ay yaxın müalicə olunduq.
Hətta mənim ayağımı kəsmək istəyirdilər. Həkimlərin səyi nəticəsində, ən çox da Rafael həkimin səyi nəticəsində mənim ayağım salamat qaldı. Mən Rafael həkimə, mən hərdən görüşürük biz həkimlə. Deyir, ayağın necədir? Deyirəm, mənim ayağım yox, öz ayağı soruşun. Yəni, bu sizin ayağı, siz mənə veriniz bunu. Yəni, mən ona görə o həkimə çox minnətdarım. Məni yaralanan vaxtı qoyub qaçan əskəri təsadüfdən hospitaldan çıxanda, rah maşına minəndə gördüm ki, oturub, özümdən asılı olmayaraq, var gücümlə onun boğazından yapışdım. Maşındakı o mülkü sərnişinlər də hamısı heyrətləndi ki, bu hərbi paltarda niyə bu adamı bu boğur? Nəysə, mənim əlimdən onu aldılar. O həmin əskər mənə dedi ki, komandir, mən səni 100 metr sürdüm, əgər 100 metr sürməsəydin, sən sağ qalmazdın. Mən ona bildirdim ki, sən niyə bəs bizi qoydun, qaçdın? Sadəcə olaraq cavab verdi ki, komandir, mən qorxdum. Ordunun da əskəriyi də indi də fikirləşirlər ki, hamıdan əskər olmaz. Əskərin qoçağı da olur, qorxağı da olur. Bakıya gələndə bizim bir övladımız da oldu, Murad. Deyirəm ki, niyə adını Murad qoyursan? Mən babamın adını qoymaq istəyirdim. Dedi ki, Murad yaxşı addır. Arzumuz olsun ki, Cəbrailə qayıdaq, yolumuza qayıdaq, elimizə, obamıza qayıdaq. Mən Cəbraili görmüşəm, amma onlar hamısı mənim yuxu kimi yadımdadır. Çox uşaq idim da orada olanda. Mən istərdim ki, yenə orada olun, yenə o yerləri görüm. Çox qəşəng yerlər idi olun. Aradan illər keçib, amma bizim qəlbimiz, bizim istəyimiz, bizim arzumuz yenə də dəyişilməyib. Biz hər il bizim şəhidlər xiyabanında şəhid əskərlərimiz var, sabit dostlarımız var. Burada dünyalarını dəyişib şəhid olublar. Biz hər il sabit yoldaşlarımızla o müharibədə olan bizimlə bir yerdə xidmət edən əskərlərlə Şəhidlər Xiyabanına gedirik 26-sı iyunda. Onların qəbirin ziyarət edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni, şəhidlər müqəddəsdir. Mən qospitalda işlədim ki, məsələn, Eldəniz bizim leytanımız vardı, şəhid oldu. Mən səhər eqimi ağlamışım. Onun yaşıma səhərdim. Thank you.
Mən indi də o vaxtda yaralanmağıma peşman deyildim. Kişi vətəni qoruyar, vətəni yolunda. Mən görmüşdüm ki, necə əskərlərimiz, necə yoldaşlarımız şəhid olmuşdular. Mən görmüşdüm ki, bizim əskərlər dünyasını dəyişib şəhid olanda, əskər yoldaşları ona, zabit yoldaşları elə ağlayırdılar ki, sonradan onları mən evlərinə gətirəndə, mən anasından da çox onlar ona yanğı ilə ağlayırdılar. Onlar Allahın dərgahında olan ən yüksək pillədə olan adamlardır. Biz ölüb gedəcəyik, biz indi yaralandıq, şəhid olmadıq. İndi də biz də, bizə də bəziləri biraz tərif naməzat yağdırdılar ki, hələsi də diri şəhidlərsiniz, amma yəni, siz də ölə bilərdiniz də. Amma yox, o dərgaha hər adam çatmır və onlar çox yüksək mərtəbədədir. Onlara biz ölüb gedəcəyik, bəlkə də adımız, bir, yəni iki nəsil, üç nəsildən sonra olmayacaq adımız. Onların adı min il bundan sonra olacaq. Azərbaycanda gedən şəhidlərin hamısının adları da olacaq. Mən görmüşdüm ki, bizim o adi bir adi vaxtı, məsələn, baxırsan ki, o toz, palçıq, torpaq, ilə belə üstün bulaşır, onu çalışırsan ki, tez təmizləyəsən. Amma bizim əskərlərimiz bir səngər alanda o torpağı necə ovuşduyub, onu bax, belə demək var ki, deyim ki, məsələn, iyilirdilər, deyim ki, yeyirdilər, deyim ki, o sevinci, elə bir anı heç vaxtı mən heç yerdə nə görməmişəm, nə də hiss etməmişəm. Biz orada əhd eləmişik, əgər sağ qalası olsaq, biz hər il bu gün yığışıb bunu yad edəcəyik ki, biz belə bir gün keçmişik. Heç olmaz həmin gün həm bir yerdə olaq. Və hər il heç bir pozuntu olmadan hər il, bir il onlarda, bir il bizdə biz qeyd edirik bunu. Otururuq, söhbətləşirik, ailələrimiz görüşür. Xoş müjdəli bir savaşda pay ver mənə, leytinam. Savaşta pay ver mənə, leytinam.